Ermənilərin azərbaycanlılara qarşı həyata keçirdiyi işğalçılıq siyasətindən bəhs edən Sonsuz Dəhliz filmi bu dəfə Kiyevdə nümayiş olunub. Ukraynanın aparıcı televiziya və informasiya vasitələri də Xocalı soyqırımı ilə bağlı xüsusi reportajlar yayımlayıblar. Bundan başqa Kiyevin mərkəzi küçə və meydanlarında Xocalıya ədalət billboardları yerləşdirilib. Ətraflı Ukrayna və Şərqi Avropa ölkələri üzrə xüsusi müxbirimiz Mövsüm Qədiroğlunun video materialında. Xocalıya Ədalət kampaniyası çərçivəsində Sonsuz Dəhliz sənədli filmi bu dəfə Kiyev kinoteatrlarında nümayiş olundu. Kinoteatrın fayesində Xocalı abidə maketi də qoyulmuşdu. Azərbaycanın Ukraynadakı səfiri Azər Xudiyev bildirdi ki, bu film Xocalı dəhşətlərinin şahidi olmuş litvalı jurnalist Richard Lapaitisin hadisələrin şahidləri ilə görüşlərindən lentə alınan xatirələri və Ermənistan tərəfindən qırğının təşkilində birbaşa iştirak edən şəxslərlə müsahibəsi əsasında ərsəyə gəlib. Litvalı Andres Brokasın rejissorluğu ilə çəkilən filmdə Xocalıya dair tarixi gerçəkliklərdən bəhs olunur. Bu film dünyanın bir çox ölkələrində nümayiş edilib. Sonra iştirakçılar Sonsuz Dəhliz filminə baxdılar. Bizim üçün, biz Türkiyə üçün, Türklər üçün tabii ki, Xocalı unutulacaq bir şey deyil. Büyük bir faciə, insanlık faciəsi. Üzərindən 25 sənə geçmiş olmasına rağmen bunun müsebbiblerinin, sorumlularının adalet önündə hesab verməməsi de ayrıca üzücü. O yüzden biz bunu unutmayacağız ve unutturmayacağız. Xocalı faciəsi təkcə bir xalqa qarşı deyil, insanlığa qarşı törədilmiş əsl soyqırımdır. Filmdən də göründüyü kimi bu cür amansız qətliamlar Qarabağın bütün bölgələrində baş verib. Azərbaycanla Ukrayna xalqı qardaş xalqlardır. Biz hər zaman Azərbaycanın ağır acısını öz ağır acımız kimi hiss edirik. Dost və qardaş Azərbaycan xalqı ilə həmrəy olduğumuzu bildirirəm. Tədbirdə gənc rəssam və şairə Dariya Yevduxanovanın Xocalı soyqırımına həsr etdiyi şeir və rəsm əsərləri əsasında hazırlanmış videoçıraq da nümayiş olundu. Xocalı faciəsi. Bu ağır qətliam haqqında şeir yazdım, rəsm əsəri çəkdim. Bunların üzərində bir videoçarx hazırlamaqla Xocalıda uşaqlara və qadınlara törədilən vəhşiliklərə etirazımı bu cür bildirdim. Bu faciə tək Azərbaycan xalqına qarşı yox, ümumilikdə bəşəriyyətə qarşı törədilmiş soyqırım aktıdır. Hər bir kəs bu qəddarlığa öz münasibətini bildirməlidir ki, dünyada bir daha belə amansız faciələr yaşanmasın. Filmin nümayişində iştirak edən Ukraynanın aparıcı televiziya və kütləvi informasiya vasitələri Xocalı soyqırımı ilə bağlı xüsusi reportajlar da yayımlayıb. Kiyev şəhərinin mərkəzi küçə və meydanlarında, eləcə də havalimanına gedən yol boyu Xocalıya ədalət billboardlar yerləşdirilib. Xəbərlər proqramı üçün Mövsüm Qədiroğlu, Aqil Familoğlu, Kiyev şəhəri, Azərbaycan televiziyasının Ukrayna və Şərqi Avropa bürosu.